Azərbaycanın milli qəhrəmanı, Qarabağ müharibəsi şəhidi Mikayil Cəbrayılov 27 aprel 1952-ci ildə Şəki rayonunun Oxud kəndində anadan olub. Qarabağ fədaisi 2-ci Dünya müharibəsində əfsanəvi partizan olan Fransa milli qəhrəmanı Əhmədiyyə Cəbrayılovun oğludur. Polis leytenantı olan Mikayil erməni quldurlarının basqın nəticəsində çiynindən güllə yarası alır. Buna baxmayaraq o təslim olmur və 15 dekabrda əsir düşən döyüş yoldaşlarını xilas edərkən şəhid olur. Ədəbiyyatşünas, tənqidçi, folklorşünas Bəhlul Abdullah 1940-cı il aprelin 27-sində Lerik rayonundan adın olub. Filologiya elmləri doktoru bir sıra elmi məqalələrin və 5-ci sinif ədəbiyyat dərsinin müəlliflərindən biridir. Əməkdar elm xadimi 25 mart 2011-ci ildə vəfat edib. Azərbaycanın kamançı ifaçısı Ədalət Vəzirov 27 aprel 1951-ci ildə Bakı şəhərində anadan olub. Əməkdar artist kamançı ifaçılığından əlavə peşəkar fortepiano və qarmon ifaçısı olub. O, Zeynəb Xanlarovanın rəhbərlik etdiyi ansambl ilə çalışıb və bir çox xarici ölkələrdə Amerika, Kanada, İraq, Misir, Türkiyədə ifaçılıq sənətimizi yüksək səviyyədə nümayiş etdirib. Ədalət Vəzirov 10 may 2002-ci ildə vəfat edib. 27 aprel 1964-cü ildə Azərbaycanın tanınmış balaban ifaçısı Əlixan Səmədov anadan olub. Musiqiçi nəfəsli alətləri və xalq çalğı alətlərini böyük ustalıqla ifa edir. 1993-cü ildə musiqi sənətini daha da inkişaf etdirmək məqsədi ilə Türkiyəyə köçən musiqiçi balabanı ilə qısa müddətdə böyük dinləyici kütləsi qazanıb. O, balaban metodu kitabının müəllifidir. Əlixan Səmədov musiqi mədəniyyətimizə verdiyi töhfələrə görə müxtəlif mükafatlara layiq görülüb. 27 aprel 1791-ci ildə Amerika rəssamı və teleqraf sahəsində ixtiracı Samuel Morse anadan olub. İxtiracı 1838-ci ildə Morse əlifbasını işləyib hazırlayır və bu da elektrik teleqrafının kəşfinə gətirib çıxarır. Samuel Morse 1872-ci ildə 80 yaşında dünyasını dəyişib.